19-cu əsr şərqin qərblə, tarixin modernizmlə, azadlığın əsarətlə mübarizə apardığı bir dövr idi. Bu dövrün Azərbaycan və ətraf regiona verdiyi ən böyük hədiyyələrdən biri isə Mirzə Fətəli Axundzadə oldu. Mirzə Fətəli Axundzadə 1812-ci ildə Nuxa şəhərində doğulub. 22 yaşında ömrünün sonuna qədər yaşadığı Tiflis şəhərinə üst tutana qədər erkən yaşlarını və yeniyetməliyini bir neçə şəhərdə keçirib. Gəncədə olarkən Mirzə Şəfi Vazehdən xəttatlıq və sekulyar dərslər alıb. Tiflisdə işləyərkən öz rəsmi məşğuliyyətindən əlavə məktəbdə dərs də deyir. 1836-cı ildə Tiflis gimnaziyasında Azərbaycan dili dərsi deməyə başlayır. Abbas Qulağı Bakıxanov İsmail bəy Qutqaşınlı ilə tanış olur. Qasım bəy Zakirin sürgündən qayıtmasına kömək edir. Gürcü ədibləri Aleksandr Çavçavadze, Georgi Tsereteli, Qriqori Arbelyani ilə görüşür. Aleksandr Bestujev-Marlinskidən rus ədəbiyyatını öyrənir. Qarşılığında isə ona Azərbaycan dilini öyrədir. Puşkindən çox təsirlənir. Hətta 1837-ci ildə onun ölümünə elegiya yazır. Beləliklə ədəbi fəaliyyətə başlayan Axundzadə 1850-ci ildən başlayaraq satirik komediyalar yazır. Teatr üçün düşünülmüş bu əsərlər Azərbaycan tarixindəki ilk dramaturgiya nümunələri sayılır. 1855-ci ilədək 6 komediya yazan Axundzadə öz dostlarına məktublarında qeyd edirdi ki, satira yolu ilə korrupsiyaya yoluxmuş, insanların cahilliyindən bəslənən pis niyyətli şəxsləri tənqid etməyi düşünür. Əsərlərində Qriboyedov, Gogol, Şekspir və Malyerdən ilhamlanan Axundzadə özünü tamamilə qərbə qaptırmır, personajlarını Azərbaycan fiqurları üzərində qurur. Dostu Zərdabinin Əkinçi qəzetinə Vəkili Milləti Naməlum imzası ilə məqalələr göndərir. Həmin Hekayəti Müsyo Jordan Həkimi Nəbatət və Dərviş Məstəli Şah Cadükuni Məşhur əsəri Peterburqda, Xırs Quldurbasan və Hekayəti Vəziri Xanilənkəran əsərləri isə Tbilisidə səhnəyə qoyulur. Beləliklə, Azərbaycan dramaturgiyasının 170 illik hekayəsi başlayır. Axundzadənin sekularizmin təsiri ilə gəldiyi fəlsəfi fikirlərlə yanaşı, öz qəhrəmanlaşdırdığı şəxslərin prototipləri də əsərlərində əks tapır. Hekayəti Molla İbrahim Xəlil Kimyagərdə hamı bir mollanın əlində əsir qalıbsa, ona qarşı çıxan və daim onu ifşa edən tək personaj olan Hacı Nuru, Axundzadənin sevimli müəllimi Mirzə Şəfi Vazehin üzərində qurulmuşdu. Axundzadənin son əsəri isə mürafiə vəkillərinin hekayəti olur. 1855-ci ildə Krım müharibəsi zamanına düşdüyündən gözdən uzaqda qalır. Axundzadə bundan sonra dram yazmaqdan əl çəkir, amma əsərləri dərc olunmağa davam edir. Məsələn, Sərgüzəşti Mərdi Xəsis kimi 1873-cü ildə Əkinçidə yayımlanmışdı. Axundzadə öz yaradıcılığı ilə onlarla həvəskara yön verirdi. Əbdürrəhim bəy Haqverdiyev, Süleyman Sani Axundov, Nəcəf bəy Vəzirov kimi dramaturqlara ideoloji atalıq edən Axundzadə özünə İranda da dəstək tapdı. Təbrizdəki Qacar şahzadəsi elə onun kimi liberal təfəkkürə malik Cəlaləddin Mirzə ilə yazışan Axundzadə 1870-ci ildə özünə onun sayəsində tərcüməçi tapdı və əsərlərini çap etdirdi. Tərcüməçi Mirzə Cəfər Qaradağı ilə redaktə üzərində sıx işləyən Axundzadə əsərlərini 1874-cü ildə tam çap etdirdi. Bu dram əsərləri İranda bir ilk olduğu üçün ildırım kimi yayıldı. Onu yamsılayanlar belə çıxdı. Axundzadənin sekulyar fikirlərlə bağlılığı isə öz Kəmalüddövlə məktubları adlı iki şahzadənin bir-birinə yazdığı xəyali məktublarda özünü əks etdirir. Bu hekayələr materialistlik məzmununda olub, Axundzadənin İslamda reformasiya istəyini göstərirdi. Bu məktubları həm Azərbaycan, həm Fars, həm Türk, həm də Rus dillərində yayımlamağı planlaşdırsa da bu baş tutmadı. Axundzadə 10 mart 1878-ci ildə ürək çatışmazlığından vəfat etdi və Tiflisdəki müsəlman qəbirstanlığında Mirzə Şəfi Vazehin yanında torpağa tapşırıldı. İllər keçməsinə baxmayaraq, Mirzə Fətəli Axundzadə Azərbaycan modernizminə yön verməyə, unikal və orijinal sekulyar fikirlərin yaradılmasına və təbliğatına davam edir. İslam dünyasındakı cahilliyə bir son qoymağa çalışan Axundzadə öz əməyinin bəhrəsini görməsə də biz görməyə davam edirik.